ki, Avropa oyunlarının keçirilməsi məsuliyyətini öz üzərinə götürmüş Azərbaycana daha diqqətli yanaşılsa ədalətli olardı. Bunu jurnalistlərə açıqlamasında Başnazirin müavini Yeni Azərbaycan Partiyasının sədr müavini icra katibi Əli Əhmədov deyib. Onun sözlərinə görə bugün bunun əksi müşahidə olunur. Amerika Birləşmiş Ştatlarından, Avropanın bir çox dairələrindən Azərbaycana qarşı qarayaxma kampaniyası aparılır. Azərbaycanın gördüyü bu işin üzərinə kölgə salmağa çalışırlar. Bütün bunların hamısı, düşünürəm ki, nə qədər ikili standartların təzahürü olsa da Azərbaycanın haqq işinin həyata keçirilməsinə maneçilik törədə bilməyəcəkdir. Biz öz işimizi görürük, özlərimizə götürdüyümüz öhdəliyi layiqincə yerinə yetiririk. Kim buna hansı gözlə baxırsa, bu onun öz işidir. Güman eləmirəm ki, bu hərəkətlər, bu qarayaxma kampaniyası bu kampaniyanı həyata keçirənlərə başçılığı gətirsin. Onlar sadəcə olaraq görünür ki, elə daxilən belə missiyaları həyata keçirməyə köklənmişlər, həmişə bu işlərlə məşğul olurlar. Elə yəqin ki, tali onlara yalnız ancaq bax, bu missiyanı qismət eləyəcəkdir. Ölkəyə gətirilən dərmanların qiymətinin dövlət tərəfindən tənzimlənməsi məsələsinə toxunan Başnazir müavini bildirib ki, bununla bağlı qaydalar hazırdır və yaxın zamanlarda təsdiq olunacaq. Və ondan sonra isə dərmanların qiymətlərinin tənzimlənməsi prosesi həyata keçiriləcəkdir. Bu xeyli texniki baxımdan xeyli vaxt aparan, vaxt tələb edən bir prosesdir. Amma bizim məqsədimiz ondan ibarətdir ki, birincisi, Azərbaycanda dərmanların qiyməti süni sürətdə şişirdilməsin. Təəssüf ilə qeyd eləmək lazımdır ki, indiki halda belə hallara rast gəlmək mümkündür. İkincisi, dərmanların keyfiyyətinə nəzarəti daha da artırmaq mümkün olsun ki, insanlarımız nə dərmanların yüksək qiymətindən, nə də ki, dərmanların keyfiyyətinin aşağı olmasından əziyyət çəkməsindən. Güman edirəm ki, qaydalar hazırlanıb həyata keçirdikdən sonra hər iki məqsədə çatmaq mümkün olacaqdır. Səbiyə Əliyeva, Elvin Abdulqədirov, Samir Paşayev, SES TV.